Salam dostlar, sizlər üçün yatırımsız şəkildə Strike coin'i necə qazanmaq olunur, onu izah edəcəyəm. Attığım linkə daxil olandan sonra belə bir yer açılacaq. Buradakı kanallara abunə, hamısına abunə olursunuz. Üzərinə basıb burada abunə olursunuz. Mən hamısına abunə olmuşam. Buna da daxil, hamısına abunə olursunuz. Bu 5 dənəsini abunə oldunuz. Bunu da Strike coin pay sözünü yazılan yerdə buna da abunə olursunuz. Cəmi burada hamısına, altısına da abunə olursunuz. Abunə olduqdan sonra burada CoinTune sözü yazılıb. Onun üzərinə basacaqsınız. Gözləyəcəksiniz. Belə bir şey açılacaq. Burada bonus sözünü üzerine yazıp bonusu basacaqsınız. Burada 24 saattan bir 10 Strike coin verilir. Götürəcəksiniz. Hər 24 saattan bir verilir. Bir də invite sözü yazılan yerdə də hər dəvətə də 5 Strike coin verir. Mənim 4 dəvətim var. Hər dəvətə 5 Strike coin verir. Ondan sonra burada Charlotte yazılan yerə daxil olacaqsınız. Öz Strike coin cüzdan adresi yerləşdirəcəksiniz. Mən yerləşdirmişəm burada. Bu hardadır? Bu Trust Wallet cüzdanında. Trust Wallet cüzdanında. Mən görürsünüz, çıxarış eləmişəm, gəlib burada. 30 minimum çıxarış 30-dur, gəlib balansıma burada. 7 sent eləyir, 30 dənəsi, 30. Burada aşağı düşür, burada Trust Wallet cüzdanında burada kriptoları yönəlt sözünə daxil olub. Burada axtarış yerinə Strike sözü yazılıb. Bunu sağa çəkirsiniz, yaşıl olmalıdır ki, bu da cüzdanınıza gəlsin, düşsün. Cüzdanınıza gəlib düşəndən sonra üzərinə basıb burada al sözü yazılan yer var. Al sözünün üzərinə basıb adresinizi kopyalayırsınız. Kopyaladıqdan sonra Telegram'a qayıdırsınız. Burada Charlotte yazılan yerə daxil olandan sonra burada kopyalayıb atırsınız bu adresinizi. Beğensi olacaq. Beğensi olandan sonra burada çıxarış yerinə daxil olub yazacaqsınız 30. 30 yazandan sonra birbaşa Trust Wallet cüzdanınıza gələcək. Mən burada eləmişəm, göstərim bunu. Gördüyünüz kimi qoşulmuşam, abunə olmuşam. 10 dənə bonus götürmüşəm, 10 dənə verib. Burada gördüyünüz 10 dənə verib. Sonra Charlie sözü yazıb. Burada Charlie sözü yazmışam. Adresi kopyalamışam. Burada adresi kopyalatmışam. Ondan sonra adres saxlanıt olub. Sonra çıxarış yerini yazıb. Göstərir ki 30 dənə olmalı ki çıxarış edəsən. Dəvətlərim də var. Dəvətlər də hər dəvətə də 5 verir. Bu da göstərir. Dəvətlərim də var. 4 dənə dəvət də var. Ondan sonra bonus 24 saatdan bir götürəcəksiniz. Burada yazmışam 30. Yəni 30 yazmışam. Yəni çıxarış verib saat 19:01-də. Yəni çıxarışım birbaşa Trust Wallet cüzdanına gəlir. Yəni bu ödəniş eləyir. Sadəcə kanala abunə olmalısınız ki hesabı aktivləşsin. Sonra buradan da gəlib görüb düşüb deyə burada. Buraya gəlib düşüb. Burada görək görək bunu. Burada məsələn yazıb 30. Hələ ki çevirmək olmur. Trust Wallet'e gəlsin, düşsün. Ondan sonra buna necə UC'də çevirmək olacaq, onu mən sonra sizə izah edəcəm. Əsas burada yığılsın, coinləri çox olsun ki, yəqin ki bu hələ satışa çıxmayıb. Satışa çıxandan sonra bunu çevirmək, satmaq olacaq. Sağ olun dostlar. Kanala abunə olmağınızı unutmayın. Kimin nə çətinliyi olsa yorumlarda yaza bilər.